Güləşəmdir ya. Ağzından ağzına dəyir. Yaxınlaş, yaxınlaş. Uzaq, uzaq durma, yaxın dur. Yaxın dur. Ata. Uzaq. Bir yerdə vurur, tutub vurur axı. Uzaq. Diyanma, yaxınlaş. Yaxınlaş. O nədir? Zərb. Sən zərb oyuncu deyir. Görüm sən baş nəyə girir. Gözümü! Ba, ba, ba. Gözler bir daha! İçine koyalım senin de! Niye yer de vuruyorsun? Çimçime geldi diye.